oğlanlar, kişiler, bilmem, oğlan uşaqlar anaya daha çox bağlı olurlar. Bax, inan ki, mən açıq deyəcəm, mənim həyat yoldaşım anasına çox bağlı insandır. Maşallah. Həddindən artıq sevir. Yəni, o deyir ki, mən uşaqlıqda qardaşımı yedizdirəndə məni qızdırma. Mən xəstələnirdim. O qədər anasını qısqanım, o qədər anaya sevgi var imiş. Həkim gəlmiş ki, o səni sevdiyindən. Sənin bəxtini bu yerdə gətirib ki, əlin də atasını oxşayacaq inşallah. Amma yox, onu sevir. Onu daha çox sevir. Amma mən demək istəyirəm ki, mən yoldaşımdan o sözü eşitməyim elə mənim üçün ən böyük xoşbəxtçilikdir ki, bax, Tərlanın sözü dedi deyə mən o sözü gətirdim. Mən anamdan sonra həyatda çox sevib uğrunda ölə biləcəyim bir xanım sənsən. Yəni, ana. Çünki anama olan sevib. Bizən anasına o qədər bağlı insandır. Gözəl insandır. Əllərindən öpürəm. Maşallah. Canımdır, ciyərimdir. Əllərindən öpürəm. Yəni, demək istəyirəm ki, mən çox sevinirəm. Yəni, anaya qarşı oğulda bu qədər sevgi, mehribançılıq var. Maşallah.